Salam aziz izleyiciler, Əyyub Əlizadənin kanalına hoş gelmişsiniz. Bizim YouTube kanalımızda bildiğimiz kimi texnologiya ilə bağlı bir çox məlumat veririk və bunlardan biri de televizorlardır. İnsanların aslında axtardığı ve tapa bilmədiyi məhsullardan biri de televizorlar. Məlumat almaq istəyirlər ama tapa bilmirlər. Bu videoda mən sizə 4K Panasonic televizor, Panasonic 40GHz 700 modeli haqqında danışmaq istəyirəm. Televizorun ekranı 100 ekrandır, yəni diagonalı 100 cm gedir, 40 diagonalı deyirlər. Bildiyiniz kimi bir diagonal 2.55 cm ifadə edir. 1 inç daha doğrusu, 40 inç deyəndə onu nəzərdə tutun. 40-ı 2.55-ə vuranda 100 alır. Bəli, televizoru yaxınlaşdırır, yaxın kadrdan götürək televizoru, qoy görsün izləyicilər. Kənarların televizorun, ekranın ön tərəfinin, Panasonic yazsın. Bu televizor 4K Panasonic'dir. Kənarlarından bir dənə incəliyinə fikir verin, xahiş edirəm. Televizorun logosu alt hissəsində də gördüyünüz kimi. Bu televizorun ən çox bəyənilən özəlliyi televizorun həm incə estetik görünüşüdür, həm də 4K keyfiyyətini bizə real rənglərlə verməkdir. Dostlar, ən önəmli şey budur. Fikir verin bir dənə rənglərə, sarı rəngə və yaxud da qara rəngə. OLED ekrana yaxın bir performansı var bu televizorun. Panasonic bir yerdə televizorun. Televizorun kənarlarını xahiş edirəm, çəkin yaxından baxsın izləyicilər. Xüsusilə bu hissəsini fikir verin. Ekran televizorun arxa işıqlandırmasından sonra üstdə yerləşib. Fikir verin, çərçivəsiz şəkildə yerləşib televizor. Diqqət yetirin, xahiş edirəm. Çərçivəsiz şəkildə. Ön tərəfdən baxanda da televizorun qırağları həqiqətən də mükəmməl, sanki çərçivə yoxmuş kimi görsənir. Həm incəliyi olsun, həm 4K keyfiyyəti. Dostlar, 4K keyfiyyəti nəyi ifadə edir? Yəni, yaxınlaşdırıldı videonu. Bir dənə diqqət etirin bura. Baxın. Nə deməkdir 4K, onu sizə izah edeyim. Baxın dostlar, piksellər görə bilirsiniz. Yəni, bu televizorda 4K ekran dedikdə 800 milyon dənə belə piksel nəzərdə tutulur. Biz bunu yaxınlaşdırmışıq, məsələn, siz Full HD ekranlı bir televizora baxsanız, heç yaxınlaşdırmaya ehtiyac yoxdur. Siz özünüz televizora yaxınlaşanda onun piksellərini rahatlıqla saya biləcəksiniz. Amma 4K televizorlarda insan gözü çox diqqətlə baxanda ayırt edə bilir. Adi televizordan fərqli olaraq. Televizorun əmələ sistemi My Home Screen ilə gəlir. Smart televizordur. Siz əmələ sistemi göstərmədən əvvəl mən pultu ilə tanış etmək istəyirəm. Dostlar, bu mükəmməl televizor. Televizorun pultu bu şəkildədir. Netflix düyməsi, Home düyməsi, Menu düyməsi, Picture düyməsi. OK. Burada kanalları On-On ötürmək düyməsidir. Burada səs alıb səs vermə. Burada da səssiz rejim düyməsidir. Rəqəmləri də özünüz görürsünüz. Dostlar, hal-hazırda biz YouTube-dayıq. Geriyə çıxaq. Sizi televizyon kanallarda necə göstərir? Yəni, bir çox kişinin sualı var ki, məsələn, televizor kanallarda necə göstərir? Bu videoda göstərir, amma kanallarda belə göstərmir deyənlər çoxdur. Baxın, bu HD bir kanaldır. TV8.5 HD kanalı. Bu Full HD görüntüdür, dostlar. Amma özünüz görürsünüz. Dəqiqlik perfect. Mükəmməl. Həqiqətən də dəqiqlik mükəmməl televizyon. Bir digər tərəfdən mən sizə tanış eləmək istəyirəm. OK düyməsini bastıqdan sonra bizi nə qarşılayır? Kanalların listəsi. Buradan seçib dəyişdə bilirsiniz kanalları. Burada return düyməsinə bastıqda çıxış edə bilirsiniz. Home düyməsi var dostlar. Bu home düyməsi ən vacib, ən çox istifadə olunan düymədir. Home düyməsini bastıqdan sonra bizim My Home Screen menüsü qarşılayır. Netflix-di, YouTube-du, Prime Video-du, uyğulamalardı, web tarayıcıdır. Bu yansıtma özelliği telefonun birbaşa qoşmaq üçündür. Media içindeki medyaları göstərir dostlar. Bu notebook'a qoşmaq üçündür. Və dostlar, ən əsas məqamlardan biri. Bu videonun öz şəxsi, bu televizyonun öz şəxsi mağazası var. Güzel görüntünü bizə verir. Burada proqramlar menüsüdür. Proqramlar menüsündən biz istədiyimiz proqramları işləyə bilərik. Daily Motion-dır.
Dostlar, bunu mən nəyəcə göstərirəm? Çünki çox insan bunun mağazasını görmək istəyir. Nə proqram? Görüntü məqsədli proqramlar işləyir. Məsələn, mən aldım bunu WhatsApp işlədim, ya rahat Instagram işlədim, elə deyil. Bu, görüntü məqsəddir. Məsələn, Skype ola bilər gitsin, bəzi modellər var, Skype ətlə gedir. Facebook ola bilər, rahat girə bilərsiniz, istifadə edə bilərsiniz. Skype də əslində ehtiyac yoxdur. Yəni, dedim ki, televizoru telefonu ötürmə funksiyası nəticəsində siz Skype-də görüntü danışanda onu televizoru ötürə bilirsiniz onsuzda. Wikipedia-dır burada. Burada Sporks-dır, Maskolik-dir. Tüm uyğunmalara girək. Proqramlarla tanış olun. Baxın. Burada da digər proqramlar var. NTV Haber. Yəni, çox qəşən. Həqiqətən də Panasonic-i təbrik edirəm. Al-Cezeyrə. Görürsünüz, dostlar. Yəni, televizora aid olan proqramlardır. Yəni, burada artı əski proqram yoxdur. Televizorla əlaqədar olan proqramlardamız. TRT World-dür. Bu proqramlardan siz istədiyinizi yükləyə bilərsiniz. Oyunlar yerdə var. Oyunları bilən göstərmək istəyirəm mən sizə, dostlar. Hörmətli izləyicilər. Sadə oyunlardır. Kart oyunları olsun, şahmat oyunları olsun. Şaşqı olsun, belə sadə oyunlardır, yəni belə çox güclü oyunlar yoxdur. Bu Panasonic televizorun mənfi cəhətini sizə onu deyə bilərəm ki, yəni bu televizorun mənfi cəhəti məncə əməliyyə sistemidir, yəni bir Android televizor qədər zəngin deyiləm mən istəyəm, amma görüntü keyfiyyəti həqiqətən də OLED ekrana çox yaxındır, dostlar. Bu televizorun ən böyük özəlliyi odur, OLED ekrana çox yaxındır. Panasonic televizorlarda bilirsiniz ki, yəni Baku Elektronikdən aldığınızda 300 zəmanətlə verilir. Ona görə Panasonic televizorların üstün cəhətlərindən biri onun zəmanətidir. Zəmanət müddətinin çox olmaqdır. Televizorun biz kanal yığmağı haqqında sizə danışmaq istəyirəm. Çox adam, yəni mən bu kanalları necə yığacağım suallarıyla qarşılaşır. Ona görə göstərim menüda siz buradan seçirsiniz TV, kanal tarama menüsünü seçəndən sonra uydu yenidən taramayı seçirsiniz. Burada sağ düymə var dostlar. Bax buradakı əlimizdəki sağ düymə var. Buna basdınız, füsyo. Bütün kanalları öz avtomatik axtarır tapır. Qoşduqdan sonra əlbəttə ki, arxasına peşdən gələn kabeli qoşduqdan sonra bu mümkündür. Görüntü də bu şəkildədir. Videonu mən yekunlaşdırmaq istəyirəm dostlar. Ümid edirəm ki, videonu bəyənəcəksiniz və bəyənmədiyiniz yerləri də rəylərdə mən gözləyirəm dostlar. Ən yaxşı televizor hansızdır? Televizor alanda siz nələrə üstünlük verirsiniz? Sizin fikirlərinizi mən bilmək istəyirəm. Sizcə hansı firma daha güclüdür televizorda? LG, Samsung, Sony, Panasonic, Vestel, Philips, bir çox firma var. Bir çox televizor istehsalçıları var. Sharp ola bilər. Siz ola bilər başqa bir firmada təklif edə bilərsiniz dostlar. Sizcə ən güclü televizor hansı televizordur? Ən güclü istehsalçı hansı firma? Hörmətli izləyicilər. Bu videoda televizor haqqında mən sizə videolar, məlumatlar verdim. Mən bir mənada sizə bir sual vermək istəyirəm. Sizcə ən güclü televizor istehsalçısı hansı firmadır? Siz hansı televizorlar alanda nələrə üstünlük verirsiniz ümumiyyətlə? Səsinə mi, ekranına mı, yoxsa proqram zənginliyinə mi? Yəni bunu rəy bölməsində mən sizdən görməyi çox istəyər. Bundan əlavə olaraq dostlar, ümid edirəm videonu bəyəndiniz. Dostlarınızla paylaşmağı, abunə olmağı, bu tip videolar görmək istəyirsinizsə, rəy bölməsində görün dostlar. Rəy bölməsində yazırsınız və yaxud da görmək istədiyiniz ümumiyyətlə başqa bir məhsul varsa, onu da yazın rəy bölməsində, biz onu hökmən tapıb sizin üçün icma edəcəyik. Özünüzə yaxşı baxın, sağ olun.